Abşeron rayonu Mehdiabad qəsəbəsində xarici ölkə vətəndaşından qarşı soyğunçuluq edən taksi sürücüsü saxlanılıb. Belə ki, taksi şirkətlərinin birində sürücü işləyən paytaxt sakini Fərid Əsgərov müştərisinə qarşı soyğunçuluq edib. O, şirkət tərəfindən göndərilən sifarişi qəbul edərək, xarici ölkə vətəndaşı olan müştərini maşında əyləşdirərək, qeyd edilən ünvana aparıb. Fərid Əsgərov yolda müştərinin 2 ədəd iPhone markalı mobil telefonunu, pulunu, sənədlərini götürərək hadisə yerindən uzaqlaşıb. Polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində həmin sürücü saxlanılaraq Abşeron rayon polis idarəsinin Mehdiabad polis bölməsinə gətirilib. Onun üzərinə keçirilən baxış zamanı soyğunçuluq yolu ilə ələ keçirdiyi əşyalar və psixotrop maddə olan metamfetamin aşkar edilərək götürülüb. Faktla bağlı Mehdiabad polis bölməsində toplanan materiallar araşdırmaların davam etdirilməsi üçün Abşeron rayon polis idarəsinə göndərilib. Bu şəxsin Abşeron rayonu, eləcə də paytaxt ərazisində digər analoji cinayətlər etdiyi istisna olunmur. Fərid Əsgərovun qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Abşeron rayon polis idarəsinin Mehdiabad polis bölməsinə və ya ərazi üzrə polis orqanlarına, həmçinin Nazirliyin 102 xidməti zəng mərkəzinə məlumat verə bilərlər.